doğruluq eləsəm deyəcə və cavan oğlan doğruluq eləyir. Dilənsəm deyəcə cavan oğlan dilənir. Sadəcə körpə balama görə kömək istəyirəm. Kanalımıza müraciət edən Bakı şəhəri Bilgə sakini Alim Həşimov karantin dövründə işsiz qaldığından şikayətçidir. Onun sözlərinə görə o, 3 aylık körpəsinə yemək almağa da pul çatdıra bilmir. Yəni, beldən də kirurgiya, həkim mənə ağır işlərə qoymur, iş olanda otuza təmizləyirəm 5-10 manat. İndi kiradır, qazıdır, işığıdır çatdıra bilmirəm, xəstəlik də karantinə görə bu tərəfdəndir. Körpə balamda yemlə qidalanır, bu yemlə. Bu yemdə ki, yəni, həkim yazıbdır, çatdırmaq olmur. Yəni,